Bəli, bu gün Azərbaycan xalqının tarixində ən ağrıdıcı, ən necə deyirlər, faciəvi tarixlərdən biridir. Əslində isə bu tarix həm də Rus və ermənilərin kimliyinin göstəricisidir. Çünki onlar 32 il bundan öncə Xocalıda törətdikləri vəhşiliklə bir daha hansı xislətin sahibi olduqlarını açıq şəkildə ortaya qoydular. Bəli, heç kimə necə deyirlər, insaf göstərmədən, vəhşicəsinə uşaqları, qocaları, qadınları qətlə yetirdilər. Ötən dövr ərzində Azərbaycan dövləti Xocalı faciəsinin tanıdılması, Xocalıya ədalət və törədilmiş bu bəşəri cinayətə görə Ermənistanın və Rusiyanın o zamanki 366-cı motaatıcı alayının törətdiyi bu bəşəri cinayətə hüquqi qiymət verilməsi üçün çalışdılar. Nə yazıq ki, bugün çoxüzlü siyasət yeridən, çoxüzlü standartlarla ölkələrə yanaşan və özünü demokratik dəyərlərin beynəlxalq hüququn daşıyıcı hesab edən ölkələr Xocalı faciəsinə, Xocalı soyqırımına göz yumdular və bu gündə ona biganə münasibət sərgiləməkdə davam edirlər. Azərbaycan isə təbii ki, öz haqq səsinin dünyaya çatdırılmasında və Xocalı həqiqətlərinin tam şəkildə, detallı şəkildə faktlara söykənən formada dünyaya çatdırılması istiqamətindəki fəaliyyətlərindən usanmamalıdır. Bəli, biz bu mübarizəmizi, bu mücadiləmizi münaqişədən sonra, yəni müharibədən sonraki mərhələdə də aparmalıyıq. Bizim qarşımızda çox böyük bir informasiya meydanı var və biz bugün o informasiya savaşında da həm erməniləri, həm də ermənilərə yandaşlıq edənləri məğlub eləməliyik. Bunu həyata keçirmək üçün bizim əlimizdə kifayət qədər imkanlar var, kifayət qədər təkzib olunmaz faktlar var. Yetər ki, biz dünyaya, Xocalıya ədalət haykırtısını çatdırmağı bacaraq. Təbii ki, biz bu məsələdə əsas etibarilə həmin hadisənin canlı şahidlərinin dilindən çatdırmalıyıq. Elə bugünkü canlı yayımdakı qonaqlarımız da məhz həmin soyqırımın, həmin qətliyamın canlı şahidləridir. Və mən istəyərdim, vaxt itirmədən bugünkü proqramda iştirak edən qonaqlarımızı sizə təqdim edim. İlayə Hüseynova, Xocalı sakini, eyni zamanda iki faciəyə şahidlik eləmiş müəllimə. Həm Qərbi Azərbaycan faciəsinə, həm də Xocalı faciəsinə şahidlik eləyibdir İnayə müəllimə. Digər qonağımız isə Musa Abbasovdur. O da Xocalı sakinidir. Eyni zamanda həmin dövrlərdə o qanlı döyüşlərin iştirakçısıdır. Bir komandir kimi, bir döyüşçü kimi və bir qazi kimi. Xoş gördük. Hər vaxtınız xeyir olsun. Sağ olun. Təbii ki, biz birinci növbədə hər birimiz o baxımdan sevinməliyik ki, baxmayaraq ki, bu çox ağır bir soyqırımdır, ağır bir faciədir, ağır bir dərddir, amma buna rəğmən bizim apardığımız mübarizə sonuc etibarilə bizi qələbiyə çatdırdı və bugün Xocalı azaddır və bugün sözün əsl mənasında 32 il bundan öncə didərgin düşmüş, əsir düşmüş, ərşə çəkilmiş o ruhlar artıq o torpaqların üzərindədir. Bu, təbii ki, bizim üçün sevindirici bir haldır və tariximizin çox önəmli mərhələlərindən biridir. Amma mən istəyərdim, biz qayıdaq 32 il bundan əvvələ və bir daha sizlərin, canlı şahidlərin dilindən həmin vəhşiliyin, həmin vandallığın, o bəşəri cinayətin detallarına nəzər salaq. Təbii ki, Musa müəllim, istəyərdim öncə sizdən başlayaq ona görə ki, həmin dövrdə bir döyüşçü kimi, bir komandir kimi o hadisələrin bilavasitə mərkəzində idiniz. Nə baş verdi? Niyə Xocalıda belə bir ağır faciə yaşandı? Xocalını qorumaq, Xocalıda o qırğınları minimuma indirmək mümkün deyildimi? Buyurun. Birinci, bu Türk dünyasına qarşı bir soyqırım idi. Türk dünyasına, nəinki Azərbaycana, Azərbaycan xalqına, müsəlman xalqına bir soyqırım idi. Erməni vandallarının törətdiyi. Ona görə ki, o vaxtı birinci başlayanda, 8-dən bu işlər başlayanda, əskərindən gedən, Kəlbəcərə gedən maşın, ya Şuşaya gedən maşın qırılırdısa, daşlanırsa ermənilər tərəfindən və biz onun cavabını verirdik. Ona görə ki, biz Xocalı elə bir yerdə yerləşirdik ki, ermənilərin yolun birbaşa kəsirdik. Həm aeroport bizdə idi, həm dəmir yol bizdə idi. Ona görə də onlar bizdən çox, belə demək lazımsa, qırmaq istəyirdilər bizi. Nəslimizi, kökümüzü kəsmək istəyirdilər.
Nihayet 1992 yıl fevral ayının 25'ten 26'na geçen gece dört istikametten Hocalı'ya hücum olundu. Dört istikametten hücum oldu. Birinci Hasanabad diyilen kasaba taraftan geldi. Bir hissesi yolla gelip Xan kəndindən, bir hissesi Medikent istikametinden, aeroportun üstünden Otay Xocalı istikametine keçdiler. Hasanabad istikametinden gelen Bako Sayakyan idi onlara rehberliği eləyən. Noraylıq istikametinden gelen Vitali Balasanyanla Maliyan vardı, əskərəndə komisar işləyirdi. İndi komisar deyək də, vankomat işçisi, hərbi komisarı. Silahlandıran, dəstəni yığan onlar idi. Və həmən günü heç bir yerdən Xocalıya kömək gəlmədi. Biz həmən günü 11-ə 20-25 dəqiqə işləmiş, ateş başladı. Əlif Hacıyev birinci xəbər verdi ki, tırtırlar hərəkətə keçib. Sonra rəhmətli Aqil Quliyev, o da aeroport istiqamətində Dəmir Vağzalının yanındaydı postu. İlk şəhidi verilmişdi İlqar Musayev. Onu dəfn eləmişdi, onun postu məndə idi. Həmən günü, 25-ci günü özünə təhvil verdi. Bir dənə qran tənimatımız vardı, iki dənə snaryadı var idi. 13 dənə də avtomatımız vardı bizim. Hansı ki, ara dildə Qaşqın kəndi deyirdik, amma sənətdə Dərləgəz kəndi gedir. Dərləgəz kəndi ona görə yer ki, 1905-ci ildə o vaxtı Dərələzdən, Göyçam ahalından gələnlər gəlib orada məskunlaşmışdılar. Bir yerdən bizə kömək olunmadı və Rus hərbiçilər 366-cı alayın köməklə onlar hücuma keçdi. Birinci hissədə erməni yox idi, Ruslar idi, hamısı bronjilet, Maskrovişli ağ xalat daxil oldular Xocalıya. Başladı küçə döyüşləri getməyə. Nə Şuşadan bir dənə güllə atılmadı, nə Ağdam istiyordu. Bir dənə Can Həsəndən bir dənə top atıldı. O da Əqqal Fabrinikinin zibilxanası vardı. Gəldi, düşdü ora. Bir Gülüşən xanım Radçayla xəbər verdi ki, qoy öz gülləmizlə öləy. Şuşadan qıratlarla atın. Erməni gülləsi ilə ölməyək. Bir dənə güllə atılmadı. Və beləliklə də əks gücümüz çatmadı. Avtomatla, texnikaya nə iş görəsən? Tankın qabanda, BMP-nin, BTR-in qabanda nə iş görəsən? Nə niyəsən? Cəmaat dinç sakin, hamısı meşəyə üst tutdu Qarqar çayından. Qarqar çayından üst tutdu, cəmaat oradan keçdi, ayaqları su, çıxdılar meşələr. Neçə günlərlə meşədə qaldı. Mən özüm 7 sutka meşədə qalmışam. Nə qədər qadın uşaqla gəlib çıxmışıq Ağdam istiqamətinə və orada yenə də ermənilər bizi hərir tutmağa, cəmaatı girov götürməyə imkan vermirdi. İmkanımız daxilində qoruyurduq cəmaatımızı. Nəhayət elə oldu ki, biz gücümüz çatmadı texnikaları məhv eləmək üçün. Çəkildik meşələrə və 26 saat 11 idi. İki dənə fertolyot gəldi. 40 istiqamətindən, Murovla 40 istiqamətindən gəldi, düşdü Xocalı aeroportuna. Nə gətdilər, nə inədilər, biləm, saat 11-in yarısı olardı. Mən oturmuşdum gendərənin üstündə, oradan Xocalıya baxırdım. Tüm Xocalının ver, beşir, aynı oyunun, hamısını daşırdılar. O düşən vertolyotlar o zaman kimə məxsus idi? Ermənistana məxsus idi, yoxsa Azərbaycana? Yox, ermənilərə. Ermənilərə məxsus idi. Ermənilərdən iki fırsat daha bilə bilmədi. İçindən nə gəldi, düşdü, nə yığdılar, nə inədilər, onu görə bilmirdik. Mən ondan sonra qayıtdım, meşəyə girdim. Girəndə gördüm, arvad uşaqlar hələ topa-topa oturublar. Dedim, oturmanın yeri yoxdur, kömək gəlmir. İmkan daxilində tərk edib çıxmalıyıq meşəni. Yoxsa burada cəmaat, arvad, uşaq qırılacaqdır. Qrup-qrup şəklində biz çıxdıq istiqamətinə, Ağdamın Avdal Gülabı istiqamətinə. Orada qarşımızı ermənilər kəsdi. Maliki orada vurdular. Gücümüz eyni bərabər olmadığı üçün məcbur olduq, yenə çəkildik geri. Çəkildik neçə sutka meşədə qalandan sonra gəldi Ağdamın, Şəllinin, Qurtlar deyilən istiqamətdən arvad uşaqlarla oradan gəldi
döküldü Ağdam'a. Cemaatin ayağı çöğü aparmıştı, maraz aparmıştı, yeriye bilmirdi. Açsız, neçe sütka kalmak olar. Bir taraftan kurban olduğum kar tökürdü. Bir taraftan o kar bizi hılas edirdi. Neye göre? Susluğumuzu, adımızı onunla tehliyebilirdik. Hemersun kolları var idi. Ondan yığırdık. Uşaqlar yemek istiyordu, çöre istiyordu. Ondan verirdi uşaqlara. Musa Məlim, o ərəfədə sizin, bax, həmin o döyüş apardınız, vurguladınız ki, son nəfəsə qədər, son patrona qədər hər kəs döyüşürdü ki, bəlkə ermənilərin o hücumunu önləyə bilsin. Bəs bu kömək məsələsi, çünki o dövrdə yəqin ki, sizin o müəyyən hərbi birləşmələrlə, müdafiə nazirinin nümayəndələri ilə hansısa ən azından bir rasiya əlaqələri, bir münasibət qurmaq imkanı var idi ki, da sizə hansısa bir formada dəstək gəlsin. Niyə dəstək gəlmədi sizə? Dəstək gəlmədi, müəllim. Mən bayaq qeyd elədim, Gülşan xanım bizdə poçta Sivəzdə işləyirdi. Sonra, nədir, o qızın adı geri yadımdan çıxdı. O da gürov düşmüşdü, adını çəkmək istəmirəm. O rasiyayla xəbər verdilər Ağdama, mərkəzə. Bir yerdən bizə kömək gəlmək gəlir, saat 4-də texnikaların sinariyyatı qutardı. Və ona görə bayaq mən qeyd elədim ki, mən meşədə oturub müşahidə aparırdım. Əgər bizə kömək gəlsəydi, bizim silahımız olsaydı, o biz o texnikaları, o şeyi qoymazdıq alınmağa. Torpaqlarımız və qadın uşaqlarımız əsir qırov getməzdi. Saat 11-12-nin yarısı olmazdı, meşədən yendi BMP, çıxdı körpünün yanında, kəsdi oranı. Hemen o demir yol körpüsünün yanında ne kadar meyitler kalmıştı bizimki. Bize hiçbir yerden kömek gelmedi. Kömeğimiz olsaydı biz o vezir o vakti başıboş rehberlerimiz yerlerdi. Ben daha o Mart ayının ikisi gelip Ağdam'a çıkanda eşittim. Bizim Ayaz dermiş ki iki nefer Hocalı'da şehit olur. İki nefer olmuyor be. Əslində, burada bir məqam ortaya çıxır ki, deməli, həmin dövrdə Xocalıda baş verən hadisələrin real mənzərəsi həmin o yuxarı qurumlara ya məqsədli şəkildə çatdırılmış, ya da o informasiyalar çatdırılırmış yuxarı orqanlara, deyək ki, o dövrün prezident administrasiyasına, bəli. Amma onlar xalqı aldadırmışlar. Əsl həqiqət nə idi? Həmin o yerlərdə olan, açıq deyəcəyik bunu, həmin dövrdə o təxribata, o işğala şərait yaradan qüvvələr məqsədli şəkildə informasiyanı səhv ötürürdülər, yoxsa əslində yuxarıda daha dəqiq informasiyalar vardı? Yuxarıda dəqiq informasiyalar var idi. Rusu biganə yanaşırdılar. İstəmirdilər ki, bu hadisələri cəmaat bilsin, xalq bilsin. Ona görə gizləyirdilər. O vaxtki rəhbərlər bizə kömək vermədilər və informasiyanı düzgün cəmaata, xalqa çatdırmadılar. Kreslo davası gedirdi. Biz o vaxtı çıxışların birində baxa bilərsiniz, Ağdamda məscidin yanında bizim cəmaat çağırır ki, bizə Heydər Əliyev kimi adam lazımdır. Heydər Əliyevi çağırmalıyıq. Heydər Əliyev gəlməlidir dövlət başına. Bizi bu bəladan qutarsa, Heydər Əliyev qutarar. Allah ona qəni-qəni rəhmət eləsin. Yaxşı gəldi və ordu birliyin yarattı, vahid komandanlıq yarattı və bugünkü gündə bizim Ali Baş Komandanımızı bizə baş sərkərdə baş Ali Komandan verərək təhvil verdi. O da bugünkü gündə bizim üzü ağlığımızı, alın açıqlığımızı, gəzməyimizi yerinə yetirdi. Verdiyi anda, verdiyi sözlərə yerinə yetirdi və Qarabağımızı, Azərbaycanımızı azad elədi. Yadınızda olar, Şuşa alınanda dedilər, yarımçıq qaldı işimiz. Cənab Ali Başkanlarımız yaxşı bir söz vurdu, dedi, nəyi nə vaxt eləməyi mən bilirəm. Necə eləməyi? Sentyabrda bütün hamısın, əgər müharibəylə başlasaydı, Ağdamda nə qədər şəhidimiz, böyük itkilər, Kəlbəcərdə, Laçında nə qədər itkilərimiz olardı. 3-4 qat bundan artıq itkilər verə bilərdik. Ali Başkanlarımız sağ olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qarəzilərimizə can sağlığı versin. O anaların, o bacıların əllərindən öpürəm ki, belə övladlar yetişdirdilər. Belə məqsədli şəkildə ölümə getməyə hamısı hazır oldu. Ali Başkomandanımızın ətrafında sıx birləşdi xalqımız.
və torpaqlarımızı azad elədi. Bugünkü gündə 32 ildən də sonra olsa mən Xocalıma gedə bildim. Xocalımı görə bildim. Biz sizin Xocalı ilə bağlı xatirələrinizə gələcəyik, amma ortada başqa bir reallıq da var. Bugün o qələbəni qazanmaqda xüsusi pay sahibi olan bizim o gənc döyüşçülərimiz ki var, onların bir qismi şəhid oldu, bir qismi də qazidir. Düz indi biz onların bəzilərinə veteran deyirik, amma bütün hallarda onlar qazidirlər. Birinin dərəcəsi var, birinin dərəcəsi yoxdur. Əsas odur ki, onlar o döyüşdə bu xalq uğrunda, torpaq uğrunda, vətən uğrunda döyüşüblər, canlarını, sağlamlıqlarını itiriblər. Və həmin o gənclərin yetişməsində məhz sizin kimi döyüşçülərin bu və ya digər formada rolu var. Niyə? Onlar sizlərin keçdiyi döyüş yolundan bir örnək götürdülər. Onlar o sizlərin danışdığı o xatirələrdən, o hadisələrin real mənzərəsindən halı oldular və həqiqətən də ailə, məktəb və dövlətin apardığı ideoloji siyasət sonuc etibarilə o gəncləri vətənpərvər ruhda, yurt sevgisində, torpaq sevgisində böyütdü və onlar da həmin o sevgilərini o döyüş meydanlarında ortaya qoydular. Və İnayim əlimə istəyərdim, İnayim əlimə sizlə davam edək, çünki Xocalı qətliamı elə bir bəşəri cinayətdir ki, orada onun o cinayətin belə deyək, ən ağır formasını sübut edən faktın biri qadınların və uşaqların qətlə yetirilməsidir. Və siz bir dəfə o ağır həyatı Qərbi Azərbaycanda yaşamışsınız, sonrakı mərhələdə də Xocalıda hadisələrə şahidlik eləmişsiniz. Və o erməni vəhşiliyinin, erməni vandallığının, xüsusilə də onlara dəstək verən, hərbi baxımdan, bütün sahələrdə dəstək verən o zaman Rusiya hərbi birləşmələri vardı. Qayıdaq yenə həmin dövrlərə, Qərbi Azərbaycandan Xocalıya, Xocalıdan isə Yevlağa. Bax, o tarixi mərhələni istəyərdim. Sizin dilinizdən eşidək, buyurun. 1988-ci il fevral ayının 13-də Ermənistan kanalı ilə yayıldı, Moskva kanalı ilə yayıldı ki, Xankəndində ermənilər özləri müstəqil dövlət olmaq istəyir və yaxud Ermənistana birləşmək istəyir. Böyük Ermənistan xülyası ilə yaşayırdılar. Çətin olsa da biz fevral ayından iyun ayına kimi 88-ci ilə qədər Dərələz mahalının Terp kəndində yaşayırdı. Öz vətənimizi, onu deyim İnqilab müəllim, vətəndən şirin şey yoxdur. Övladı da vətən üçün qurban verirlər. Vətən şirindir. Öz dədə-baba yurdumuzdan ayrılara Şuşa şəhərinə gəldik. Həmin dövrdə Azərbaycanda heç bir rayona icazə vermədilər. Qərbi Azərbaycandan gələn azərbaycanlıları heç bir rayonda yerləşdirmədilər. Ancaq Şuşa şəhərinə yığdılar. Bir-iki il orada qaldıqdan sonra mən könüllü olaraq həmin dövrdə tələbə idim. Naxçıvan Dövlət Yusuf Məmmədəliyev adına Naxçıvan Dövlət Pedagoji Universitetinin birinci kurs tələbəsiydim, əyanı oxuyurdum. Hadisələrin belə olmağı mənə həmin dövrdə çox təsir eləmişdi. Mən könüllü olaraq əyanidən qiyabiyə dəyişdirdim və tanımadığım, bilmədiyim Naxçıvandan gedib harada düşəcəyimi və hara getdiyimi bilmədiyim bir yerə gəldim. Gəldim Füzuliyə, Füzulidən də Ağdama, Ağdamdan Şuşaya getdim orada. Valideynlərimi tapdım, kəndçilərimizin köməkliyi ilə. Orada müəllim, sonra biz, yəni 2 ildən sonra Azərbaycanlıları, Qərbi Azərbaycanlıları başqa rayonlara dedilər ki, kim istəsə başqa rayona köçə bilər. Və biz özümüz isə, yəni Xocalıda 1905-ci il, 1918-ci ildə köklü Qərbi Azərbaycanın Dərələz mahalından gələn azərbaycanlılar var ki, ora Dərələz kəndi deyirdi, bayaq Musa müəllim dedi və qaçqın adı, elə bir təxəllüsü orada var idi. Biz yəni suyu, havası, torpağı bizə uyğun olduğuna görə bir kəndimizin 50%-i Xocalı şəhərinə gəldi. Xocalı şəhərinə gəldi, mən həmin dövrdə Şuşanın Malbəyli Quşçular kəndində müəllimə işləyirdim. Bir də Xocalı şəhərində müəllimə işləyirdim.
bizim kendimizin de 50% Xocalı faciəsində şehit oldular. İtkin düşdülər. Mənim atam, kardeşim ve bacım gecə meşə ilə geldiler. Bacım şehit oldu. Meşədə qaldı. Hal-hazırda da hələ itkinlər siyasındadır. Axtarışlar aparılanda biz de deyirik ki, görəsən bizə də bir şat xəbər verəcəklər ki, bacımızın nəşinə gətirmişik. Heç olmasa biz de bir sakitləşək. 24 gün kəndçilərimiz meşədə onların çox ölümlə öldürüblər və onlara dağ çəkmişdilər. Müşfiq adında oğlan var idi, atası Vaqif onu tanımadı. Onu nə cür dağ çəkmişdilər, üzünə, gözünə. Niyə? Oğlan çox qoçaq oğlan idi, çox namuslu oğlan idi. Qız gəlini əsgərəndə əsir götürəndə qadınların qulağının sırqasını, nə bilim, qızılzad axtarmışlar, pul axtarmışlar da. Bu da gedib ermənilərin qolunu tuturmuş, dalaşırmış. Həmin anda onu öldürmüşdülər, qolunu kəsmişdilər uşağın. Uşağın hər bir yerini dağ basmışlar, gözlərini çıxartmışdılar. O anası da əmsi meşədə qaldı. 2 gündən sonra onu gətirdilər həmin uşağı. Xocalılarla bərabər orada Nesveti Türkler var idi. Orada Xan kəndindən 88-ci ildə gələn Azərbaycanlılar var idi ki, onların hamısı da o faciəni gözlərinlə gördü, yaşadı. O faciə Xatın faciəsindən də dəhşətli bir faciə idi. Musa müəllim bayaq dedi, qarın yağmağı, elə bil ki, qarın yağmağı, şaxtanın olmağı, insanların əli yalın paltarlarını götürməyəkdən meşəyə getməsi, buradan 366-cı alayı bizə ən ermənilərdən çox mən faciənin ən dəhşətli olmağını Ruslarda 366-cı alayda görürəm. Həmin dövrdə onlar Xocalıdan, bunlar Beterinə gəlib, Şumlaq dediyimiz yerdə, Ağdamın Şumlaq dedilən yerdə ki, Xocalılar Qarqar çayını keçib dağlara, daşlara pənah gətirdiyi yerdə ermənilər qarşıdan onların qarşısını kəsmişdi və orada onları vəhşicəsini öldürmüşdülər. Öldürmək, donmaq yaxşı. Və sizin vəhşiliniz, insanlığa sığmayan insanların orqanlarını kəsmək, onların gözünü çıxarmaq, hamilə qadınların bətnini yararaq onları, körpələrini dünyaya gəlməmiş, heç nə bilməmiş, dünyadan bexəbər körpələrin nə idi günahı? Bugün mədəniyyətdən danışırlar. Fransa bugün ermənilərin mədəniyyətindən danışır. Gəlin baxaq, Xocalı faciəsini Çingiz Mustafayev çəkməsəydi, o faciə yaşanmasaydı, gözlərinlə görülməsəydi dünya, əlimizdə qoydu, o qədər faqlar olduğu bir vaxtda dünyanın gözü kordu. Baxın, hələ əgər onlar lenta alınmasaydı, biz ümumiyyətlə dünyaya nə deyə biləcəkdik? Və çox saylı canlı şahidlər var sizin kimi. Ailəsinin yarısını itirmiş, ailəsini tam 8 ailə tamamilə yer üzündən silinibdir. Nə qədər ailələr başsız qalıbdır. Valideynlərini itirənlər, övladlarını itirənlər. İndi siz bayaq vurulursunuz, həmin o Müşfiq adlı. O təxminən neçə yaşında olubdur? Çünki çox mənim diqqətimi cəlb edir ki, bir Azərbaycan uşağının qeyrətinə bax ki, o adam erməninin əlindədir, amma yenə ona rəğmən öz anasını, öz bacısını, öz Azərbaycan xanımını qorumaqdan ötürü son nəfəsinə qədər o müqavimət göstərir. Əslən onun adı sənəddə Akif idi, biz Müşfiq deyirdik. Yəni onun 20 yaşı var idi. 20 yaşı var idi. Orada
körpə, bizim kənddən körpə uşaq var idi ki, anası ilə Sara adında qadın, o körpə uşaqla Xocalıda qalmışdı, uşaq qaçmışdı. Azərbaycanlılar bir-birinə bu kimin övladıdır deməmişdilər. Uşağın əlindən tutub əsgərənə gətirmişdilər. Hal-hazırda o uşağı yaşayır, amma anası ilə bacısı Xocalıda şəhid olmuşdu. Bəli. Həyəcan məni bürüdü. Gözlərim önünə dəst edəyim uşaqlar gəldi. Şəhid uşaqlar gəldi. Analar, biz Ağdama gəldik. Ağdamda analar qucağında haray eləyirdi. Müəllimə, bəlkə siz çağırasınız, sevinç deyəsiniz övladım oyana. Həmin 32 il bugün mənim gözlərim önündə yaşanır. Düzdür, biz danışdıqlarımız günlərlə, saatlarla, illərlə danışa bilərik. O hadisələr məktəbdə hər gün bizi alazana, raketə tuturdular. Uşaqların qorxudan, mən bir dənə heç vaxt ufa, əvvəlcə mənə o, nə bilim, o dərəcədə düşünmürdüm, bilmirəm, nəsə. Uşağın biri gəldi, soruşdum ki, sən harada gizləndin? Dedi ki, İraq üzdən, itin yuvasına getdim, itin yanına getdim. Məlmə deyir, iti qucaqlamışdım. Dedim, niyə? Niyə qucaqlamışdın? Deməli, köməyini onunla alınmış. Deməli, bu erməni vəhşiliyi həmin İraq üzdən it dediyimiz ki, insanları tutur, parçalayır, ondan da dəhşətli oldu. O uşaq, o itə pənah gətirdi. Düşündükcə, illər keçdikcə, o xatirələri, o lentalar beynimizdə təzələdikcə, deyirəm, biz nə qədər cəsur, qorxmaz olmuşuq. Həqiqətən, İnqilab müəllim, mən bu yaşımda bəlkə də qorxardım. Amma o 25 yaşında mən quşçulardan Malbəyliyə, Malbəylidən Yenif Xan kəndində, Xan kəndi ilə Malbəylinin arası elə bil ki, yəni 10 dəqiqəli, vaxt baxımından 10 dəqiqəlidir. Ermənilər orayla gəlirdi, gedirdi. Amma qorxmurdum. Xocalıya gəlirdim və Xocalıda dərs deyirdim. Biz müəllimlər o dövrdə də, sonra Xocalıdan Yevlağa gəldik. Yevlağda da dərs dediyim, əvvəlcə internat məktəbi idi, indi onun nömrəli şəhər məktəbi gedir. Həmin dövrdə də mən uşaqları hər an vətənpərvər ruhunda, mənim kimi müəllimlər vətənpərvər ruhunda yetişdirdik. Bəli, inanmırdıq. Əvvəlcə inanırdıq, illər keçdikcə inanmadıq. İçimizdə bir qəhər bizi boğurdu, vətən, yurt həsrəti qovrulurduq, yanırdıq. Axı biz bir dəfə gəldik, ikinci dəfə Azərbaycan torpağından didərgin olmaq lap bizim üçün təsir edici oldu. Ona baxmayaraq ayaqlarımız üstündə durduq, vətənpərvər uşaqlar yetişdirdik. O uşaqlar ki, bugün getdilər 44 günlük vətən müharibəsində, 2020-ci il sentyabrın 27-sində başlanan vətən müharibəsində qələbə çaldı. Bizdə inam yarattı, qürur yarattı, başımızı dik saxlamağı yarattı. Tarixən heç vaxt verilən torpaqlarımız geri alınmayıb. Amma Ali Başkomandamızın dəmir yumruğu, dəmir yumruğun üç mənası var. Xalq, ordu və müzəffər Ali Başkomandan. Bəli, biz birləşdik dəmir yumruq altında. 92-ci ildə şəhid, virgül qoyaraq şəhid olan oğlanlarımız, onların davamçıları 2020-ci ildə nöqtə qoydu və prezidentimiz nida deyərək Qarabağ Azərbaycanlı dedi. Allah o şəhidlərə rəhmət eləsin, qazilərimizin canı sağ olsun. Bütün vətən müharibəsində iştirak edən hər bir oğlun, anasının və özünün qarşısında bir müəllim olaraq baş əyirəm. Tanrı bütün şəhidlərimizə rəhmət eləsin, bütün döyükçülərimizə, o fiziki baxımdan sağlamlığını itirənlərə
kömək olsun və onlar da sağlamlıqlarına qovuşsunlar. Həqiqətən Xocalı haqqında danışmaq çox çətindir. Çünki mən də o köşkün həyatını yaşamışam, o ağrı acını görmüşəm, amma təbii ki, biz Xocalıda olan qədər o ağrı acının içərisində olmamışıq. Düzdür, biz də Murovdağda günlərindən qalmışıq, o erməni vəhşiliyinin canlı şahid olmuşuq, amma Xocalı faciəsi, Xocalı qətliyəmi, Xocalı soyqırımı tam fərqli bir mənzərədir. Ona görə mənim üçün də çətindir buradan danışmaq və bir daha həmin o günlərə qayıtmaq. Amma mən istəyirəm ki, biz həmin dövrün həqiqətlərini heç vaxt gizli saxlamayaq. Biz həqiqətləri mütləq çatdıraq. Çünki bugün Azərbaycanda bəlli bir kəsim var. Nə yazıq ki, hələ də onlar Rusiya sevgisi ilə, Rus sevgisi ilə yaşayırlar. Hətta ötən günlərdə, konkret desəm, ayın 23-də mənim bir WhatsApp qrupu var, hansı ki, orada dünya Azərbaycanlıları toplaşıbdır. Oradakı olan bəzi bizim soydaşlarımızla bir kəskin mübahisəmiz oldu. Onlar, yəqin ki, məni deşidəcəklər, onlar heç bir şeyin fərqinə varmadan, mən çox yumuşaq deyirəm, əslində bu fikri sərt ifadə eləməliydim, onlar heç bir faciəmizin fərqinə varmadan bir-birlərini təbrik edirdilər. 23 fevral kişilər günüdür. Və bu ifadəni işlədən adamların mən həqiqətən də Azərbaycan xalqının faciəsini işlində yaşatmağına şübhə ilə yanaşıram. Çünki bu, o ordunun yarandığı tarix idi ki, o qanlı ordu, o qızıl ordu tək Sovetlər dönəmində 350 minə qədər Azərbaycanlının, Azərbaycan türkünün, bu coğrafiyada yaşayan insanların qətlinə bais olublar. Və həmin ordunun davamçıları gəldilər 366-cı alayla Xocalıda bəşəriyyətin ən qanlı cinayətlərindən birini törətdilər. Və ona görə bir daha buradan həmin insanların da eşitməsi üçün, baxmayaraq ki, onların bəlli bir yaşları var, ən azından onları bir silkələmək ki, ay Azərbaycanlı olan soydaşımız, ay həmvətənimiz, ay xaricdə yaşayan, Rusiyada yaşayan fərq eləməz. Sən xalqının başına gətirilən faciəni unutmamalısan. Unudursansa səndə vətən, millət, xalq hissi, xalq sevgisi, xalq məhəbbəti yoxdur. Boğazdan yuxarı vətənpərvəri heç kimə lazım deyil. Ona görə istəyərdim bir məqamı dəqiqləşdirək. O 366-cı alayın, o qanlı alayın Xocalıda törətdiyi faciəyə bir daha nəzər salaq və bir də bilmək istəyirəm, o küçə döyüşlərində də həmin o qanlı ordunun təmsilçiləri iştirak edirdi, yoxsa eləmirdi? Bəli, bəli, iştirak edirdilər, birinci bəyəqli edilədi, məlim. 366-cı alayın hərbiçiləri və zabitləri ön sırada girirdi, girmişdi Xocalıya. Hansı istiqaməti alırdılar, daşə mənlə bir partiya cəmatı Qarqar suyun çayından keçirdən sonra qayıtdım Xocalıya. Gəldim, bizim orta məktəbin yanına qədər ancaq gələ bildim. Güllələr nə təri dolu kimi yağırdısa, rakaşat verib dağılırdı. Birinci Rus ordusu Bronjiletdə, Maskroşni xalatda, yer qar, ağ paltar bilmirsən, vırırsan, dikər üstünə. Səndə də 5-45 avtomat, bəyək edilədim, 13 dənə avtomatımız vardı bizim. Küçə döyüşlərdə gördüyüz imkan eləyə bilmirik, güclərimiz qeyri-bərabərdir, məcbur olduq. Biz də Qarqar çayından keçib və meşəyə üst tutduq, Gendərə istiqamətində. Qeyri-bərabər döyüşlər getdi. Və bizim əgər köməyimiz olsaydı, bizi alladırdılar ki, bugün əskərənin yol açırıq, sabah açırıq, siz Xankəndinin qarşısında... O qatil ruslardan da öldürə bildiyinizmi o döyüşlərdə? Valla, mən onu deyilmərəm, vururdum, yıxılırdı, bilmirdim, ölürdü, qalırdı. Ancaq özünü qorumaq və yoldaşını qorumaq ki, güllə dəyməsin, açırdı. İndi deyə bilmərəm, deyək, ölən olub, qalan olub Rusdan, amma... Malbəy hadisəsində, biz Həsənabad istiqamətində, Malbəyin ermənilərin fikrini dağıtmaq üçün Həsənabad istiqamətində getdi ki, fikirlərin dağda və ondan nə qədər Azərbaycanlılar oradan keçdilər Xocalıya. Amma bizə gələndə heç bir tərəfdən bir dənə də olsun kömək verilmədi. Verilsəydi, bilsəydik, belədir, biz özümüz əli yalın əskərini dağıdıb keçərdik. Qoymazdıq ki də, bugünkü gündə bizim qız gəlinimiz gürov olsun, başımız aşağı olsun. Və biz orada az qalırdıq. Sağ olsun Elman Məmmədovu. Elman Məmmədov fevral ayının 13-də Xocalı keçmiş icra başçısı. Bəli, bəli, indi ki deputatımız un gətirdi. İşıq yox, qaz yox, nəni bişirəsən?
balaca balaca künde cemaata bölüp verirdiler. Odun yok, ocak yok. Bunu pişir, ver uşaqlarına. Erman müəllimin çok köməyi olur. Silah bakımından, patron bakımından, hamısından. Ama bunu da qeyd edəcəm, indi efirə gedir, getmir. Reisimiz kaçmıştı, yok idi. Prokurorumuz yok idi, kaçmıştı. Orada olan Elif Hacıyev idi, Tofiq Hüseynov idi ve Agil Quliyev idi, Elman Məmmədov idi. Rəhbər şəxslərdən, o birisilər qaçıb, ama Elman Məmmədov orada sizlə beraber oldu. Xocalıdaydı, həmin günü də, Xocalı faciəsi günü də cəmaatla beraber Qaraqay istiqamətində çıxmışdı. O, bəzilər deyir ki, Elman müəllim ondan qabaq kaçmıştı. Xeyr, yalan deyirlər. 13 fevralda Fertaliotdan, Ağdamla un gətirdi cəmaata. Bir sözlə, Xocalı həmin ərəfədə həm də blokadadaydı. Bəli. Ki, kənardan onlara qida təminatı yox idi. Zaten silah təminatı, danışdığınız heç bir silah təminatından söhbət gedə bilməzdi. Əgər həmin ərəfədə sizin yüksək səviyyədə olmasa da, bəlli bir səviyyədə silah, sursat təminatınız olsaydı, həm də Xocalı qırğınının miqyasını azaltmaq mümkün idi? Ümumiyyətlə, Xocalını qorumaq mümkün idi mi? Bəli, bəli, mümkün idi. Əgər bizim silahımız cüzi də olsa, tank əleyhinə silahımız olsaydı, qrantəmiyyot deyək də olsaydı, qumbaratan, biz qoymazdıq ki, bir elə qız gəlinimiz, bir elə şəhidimiz olsun. Aşağı səviyyədə, məsəl üçün, minima yendirmək olardı. Amma təəssüflər olsun ki, bizə heç bir yerdən kömək gəlmədi. Və bizə qarşı, əgər əskərlərin qarşısında, o fermanın yanında ermənin BMP-si durub, ermənin BMP-si durub, bizim Xocalıdan çıxanları qırırlarsa, sən niyə vurmadın onu? Bax, niyə vurmursan? Sənin də böyründə BMP, onunki də BMP. Niyə vurmursan? Niyə atmırdın? Nəyə görə? Ona görə ki, bizim rəhbərlər icazə vermirdi. Bizim rəhbərlər qoymurdular ki... Biz onda bu dəfələrlə səsləndirilibdir. Müxtəlif vaxtlarda çox sayılı hadisə şahidləri də vurğulayıb ki, hətta o dövrdə hakimiyyətdə təmsil olunan şəxslərin bir qismi nə yazıq ki, həmin dövrdə Rus erməni, xüsusən də Rus xüsusi xidmət orqanları ilə əlaqədə idilər. Bəli. Və onlar həmin ərəfədə o ərazilərin müqavimətini, o ərazilərin müdafiəsini məqsədli şəkildə də təşkil eləmədilər və ya da orada olan həmin o yerli özünü müdafiə dəstələrinə heç bir köməkdarlıq göstərmədilər. Proqramımız sona yaxınlaşmaq üzrədir. İstəyərdim bir dəqiqə müddətində Xocalıya dönüşünüzlə bağlı o təəssüratınızı bölüşün, sonra İlayə xanımdan fikrimizi bitirək, buyurun. Mən nəhayət ki, 32 ildən sonra noyabr ayının birində Xocalıya getdim və mən bir gözüm ağladı, bir gözüm sevindi. Ona görə ki, bir gözüm ağlayırdı ki, mən gələcəkdə Xocalılar oraya qalanda o qız gəlinin üzrə nə cür baxacağım? Bir komandir kimi, mən onları xilas edə bilmədim girovluqdan. Girov düşməməyinə şərait... Yani mani ola bilmədim. Mani ola bilmədim. Bəli. Mən o cəhətdən özümü günahkar bilirəm, bir hərbiçi kimi, bir komandir kimi. Mən o cəhətdən özümü günahkar bilirəm. Və o torpağa qayıdışımız, Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Ali başkomandanımızı qorusun. Toy saatlarımız olsun Xocalıda. Gələcək nəslimiz bundan da yaxşı, bundan da gözəl firavan yaşasın. Amin. Sağ olun. Tanrı sizə uzun ömür, can sağlığı versin ki, siz bundan sonraki həyatınızı həmin o torpaqlarda davam etdirirsiniz. İlahi xanım, artıq proqramımız sona yaxınlaşır. Ümumilikdə sizin də son fikirlərinizi alaq və ondan sonra verilişimizi yekunlaşdıraq, buyurun. Mən sonda Musa müəllim bayaq bir fikir bildirdi. Dedi ki, 44 günün vətən müharibəsi bitəndə Xocalı faciəsi, Xocalı şəhəri alınmamışdı. Xocalı faciəsi içimizdə qaldı. O dövrdə pis olanlardan biri də mən idim, həqiqətən. Çox sevinmişdim. Sevincimin həddi-hüdudu yox idi ki, biz Qarabağ torpağına, yəni içimdə bir inam da o var idi. O inam 2023-cü il sentyabr ayının 19-unda antiterror hadisəsi zamanı Xocalı faciə, Xankəndi, Ağdərə, Xocavənd, Xocalı azad oldu və buradan mən Ali Başkomandanımıza, İlham Əliyev cənablarına
çok sağ olun deyirəm. Apardığı siyaset nəticəsində çox dəqiq, düzgün hesablanmış addımlar nəticəsində antiterror gününü də Xocalı şəhərinin azad olması günü kimi qeyd olunması mənə çox bir sevindim və müəllim ordusu adından prezidentimizə çox sağ olun deyirəm. Ordumuza, igidlərimizə, o igidlərimiz ki, generalımız Polad Həşimovun generalı öldürmək nə deməkdir, onun ölümüyle bu vətən torpağını birləşdirdilər. Bir hərbçiyə, bir generala olan münasibət, ona olan sevgi və o generalın dəyəri hansı səviyyədədir, biz həm də xalq olaraq onu unutmayacaq. Xalq olaraq onu unutmayacaq heç vaxt. Və mən buradan sonda Yevlağlılara çox sağ olun, həmişə borcumuz var. Borcumuz odur ki, bir vətəndaş kimi bizim yanımızda oldular. Bizlə mənəvi, maddi və mənəvi çörəklərin, evdə yeməklərin bişirib bizə gətirdiyi anları biz Xocalıya dönürük, dönəcək və Yevlağlılar hər zaman qapımıza gülər üzlə qonaq gəlsinlər. İnşallah o gün olacaq. O günü mən həsrətlə gözləyirəm. Düzdür, mən də yazılmışam, mən də qol çəkmişəm. Artıq Xocalıya... Zaten bu yıl Xocalıya qayıdışa biz şahidlik eləyəcəyik. İlk dəfə Xocalıların Xocalıya qayıdışı 2024-cü ildə təmin olunacaq. Bəli, biz də indi hansı gün, hansı han nəsib olsa Allah can sağlığı versin. Gedək öz yurdumuza, obamıza. O qaçqınlıq adını üstümüzdən götürmək çox böyük bir qürurdur. Bəli. Çox çətin idi o anı yaşamaq. Biz damarlarımızda yaşadıq. Qanımızda, sümüyümüzdə yaşadıq. Və mən bilirəm ki, siz də bizlə bərabər yaşamışsınız. Mən başlı bir hadisəsini televiziyada işitmişdim, gözümlə görəndə Xocalı faciəsinin az da olsa bir qalır kənarda. Bəli, başımız sağ olsun. Amin. Bürürük xalqı, başımızı dik tuta bilirik. Fəxr eləyir ki, biz Azərbaycanlıyıq, Qarabağ Azərbaycanlıdır. Mən sizin hər birinizə təşəkkür eləyirəm və biz Xocalı faciəsini başımıza gətirilən bu qətliamları heç vaxt unutmamalıyıq, bunu formalaşmaqda olan nəsillərə çatdırmalıyıq. Amma mənim bu il müşahidə elədiyim bir məqam var. Bilmirəm, bu ilahi ədalətdir, bu təbiətin bizə olan münasibətidir. İlk dəfə olaraq 90-cı ildən bugünə qədər, 2024-cü ilin yanvarına qədər, ilk dəfə olaraq yanvarın 20-sində hava günəşli oldu və 32 ildən bugünə qədər ilk dəfə fevral ayının 26-sında hava günəşli oldu. Sanki təbiət də o azadlığı nədən ibarət olduğunu dərk elədi. O ruhların həqiqətən də şad olduğunu, o ruhların həmin o uzun illər əsir qalmış torpaqların üzərində bugün dolaşdığına sanki şahidlik elədik. Bəli, dəyərli izləyicilər, bizim hər birimiz bilməliyik və unutmamalıyıq. Eyni zamanda bütün dünyaya çatdırmalıyıq. Xocalı qətliamında, Xocalı soyqırımında 613 nəfər vəhşicəsinə qətlə yetirildi. 487 nəfər yaralandı. 1275 nəfər girov götürüldü və 26 uşağın taleyi bu günə qədər bəlli deyil. 70-dən yuxarı ahıl, qoca insanlar qətlə yetirildi. 106 qadın qətlə yetirildi. Bu, həqiqətən də bəşəri cinayətdir. Bu, həqiqətən də dünyada analoqu olmayan, demək olar ki, nadir hallarda rast gəlinən bir cinayətdir. Və bugün dünya bu cinayətə göz yummaqdadır. Baxmayaraq ki, Azərbaycanın 30 il müddətində apardığı çoxsaylı təbliğat nəticəsində, çoxsaylı fəaliyyətlər nəticəsində dünyanın bir sıra ölkələrində, eyni zamanda uzaq Amerika Birləşmiş Ştatlarının bir sıra ştatlarında Xocalı soyqırımı soyqırım kimi tanınıbdır. Və Azərbaycan dövləti bu istiqamətdəki fəaliyyətlərini davam etdirməkdədir. Bundan sonraki mərhələdə də biz Xocalı soyqırımının timsalında başımıza gətirilən bütün faciələri, İstər Qaradağlı faciəsi olsun, istər Şirli faciəsi olsun, istər Başlı Bel qırğını olsun, Ağdaban qırğını olsun, bunların hamısını bütün dünyaya çatdırmalıyıq. Bu bizim qarşımızda duran
başlıca vəzifələrdən və mənəvi borçlulardan biridir. Həm mənəvi borçlu, həm də vəzifə borcudur. Eyni zamanda biz elə bir nəsil formalaşdırmalıyıq ki, onlar bizim başımıza gətirilən faciələrin üzərində Azərbaycanın real həqiqətlərini bilsinlər, onu işlərində yaşatsınlar, dostumuzun və düşmənimizin kim olduğunu bilsinlər. Qələbəni əldə etmişik. Amma qələbəni qoruyub saxlamaq onu əldə etməkdən daha çətin, daha məsuliyyətlidir. Ona görə də biz cəmiyyət olaraq, toplum olaraq məhz indiki nəsillərə ən üst səviyyədə dəstək olmalıyıq. Onları milli mənəvi dəyərlərə sahiblənmə baxımından tərbiyə etməliyik. Biz milli kimliyimizə sahib çıxmış böyük türk dünyasının övladıyıq. Və bugün türkün özünə qayıdışı həqiqətən də çox önəmli və çox böyük bir hadisədir. Biz də özümüzə qayıtmağı və milli kimliyimizə sahib çıxmağı bacarmışıq. Bundan sonraki mərhələdə Azərbaycan təkcə özünün sərhədləri daxilində deyil, ümumilikdə Cənubi Qafqaza sülhün, əmnamanlığın və təhlükəsizliyin gətirilməsini də təmin edəcəkdir. Bu, Azərbaycanın ortaya qoyduğu siyasi strateji hədəflərdən biridir və Cənab Prezident də bunu dəfələrlə dünyanın müxtəlif ölkələrindəki ali tribunalarda da səsləndiribdir. Bəli, bu, Azərbaycanın dünyaya və bəşəriyyətə verə biləcəyi ən böyük töhfələrdən biridir. Dəyərli izləyicilər, artıq bizə ayrılan vaxt sona çatdı. Sabah eyni saatda görüşmək ümidi ilə sağlıqla qalın.